Bu şiir şəhid kapitan Fərzəliyevin xatirəsinə həsr olunur. Ömürdən pay vermisən, əskərinə komandir. Bir həyat xilas edib, öz canından keçmisən. Sən şəhidlik şərbətini içmisən vətən üçün. Ən şərəfli, qürurlu ömür yolu seçmisən. Sənin igidliyindən fəxirlə danışırıq. Sən qəlblərin silinməz, əbədi yaddaşısan. Əməllərin nümunə olub indi hər kəsə. Sən cənnətdə mələklər, şəhidlər yoldaşısan. Nə səni unutmarıq, nə də unutdurmarıq. Sızlayan qəlbimizin sağalmayan dərdisən. Sənin cəsarətindən dastan olar əllərə. Bir ananın qəlbindən sildin bala dərdisən. Kapitan Fərzəliyev ilham adın gələndə qürurla anır hər kəs, xatirəni yad edir. Doğmaları yandırır yoxluğun, çox çətindir. Göz yaşı tökür hər an, ailən fəryad edir. Göz yaşı tökür hər an, ailən fəryad edir.